وكذلك جعلناكم أمة وسطا لتكونوا شهداء على الناس ويكون الرسول عليكم شهيدا. إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا، من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له، وأشهد أن لا إله إلا الله وحده لا شريك له، وأشهد أن محمدا عبده ورسوله. وبعد، محترم قardeşler، bildiğiniz gibi biz Allah Azze ve Celle'nin en fazileti ettiği günlerde, ilin en fazileti günlerindeyiz. Zilhicce ayının ilk 10 günündeyiz. Allah Resulü sallallahu aleyhi ve sellem necə ki hadiste buyurur ki, Allah katında salih əməl en fazileti günler Zilhicce ayının 10 günündür. Bu günde edilen əməllər en fazileti əməllərdir. Hatta sahabeler soruşur ki, ya Resulullah, Allah yolunda cihad etməkdən də fəzilətlidir. Peygamber sallallahu aleyhi ve sellem buyurur ki, bəli, Allah yolunda cihad etməkdən də fəzilətlidir. Yalnız o insan istisnadır ki, o Allah yolunda malı ilə və canı ilə çıxar və heç nə ilə geri qayıtmaz. Və bu günlərin içində də ən əzəmətli günlərdən, yəni bu 10 günün ən əzəmətli günlərindən biri də Arafa günüdür. Bu Arafa gününün özünün ayrıca fəziləti var. Bu Arafa günü bu Zilhiccənin 9-cu günüdür. Və o günlərdə əməllər Allaha daha sevimlidir. Və Allah yanında savabı daha çoxdur. Bu Arafa gününün fəziləti haqqında yetərlidir ki, Allah Azze və Cəllə bu gündə Allah Azze və Cəllə dinini kamil etmişdir. Necə ki, Quran-ı Kerimdə Allah Azze və Cəllə nazil elədiyi ayə var. Maidə surəsinin 3-cü ayəsi: "Əl-yevmə əkmaltu ləkum dinəkum və ətməmtu aleykum ni'məti və radiytu ləkum ul-islamə dinə." Bu gün sizin dininizi kamil etdim, sizə olan nemətimi tamamladım və din olaraq sizə İslamı seçdim. Həmin o deyilən gün Arafa günüdür. Necə ki Allah Rasulü sallallahu aleyhi və səlləm vida həccində vida xütbəsini məşhur Arafa günündə məşhur vida xütbəsini verir. Vida xütbəsindən sonra bu ayə, əzəmətli ayə nazil olur ki, Allah Azze ve Celle dini kamil edir. Bu yüzden Buhari Müslim rivayette gelir ki, Yahudilerden biri Ömer radıyallahu anh'ın hilafeti dövründe onun yanına gelir, deyir ki, ey müminlerin emri, sizin kitabınızda öyle bir ayet var ki, o ayeti siz okuyorsunuz. O ayet biz Yahudilere nazil olsaydı, biz hemen günü, onun nazil olduğu günü özümüz için bayram ederdik. Ömer radıyallahu anh soruşur ki, o hansı ayetdir? Yahudi deyir ki, "Əl-yevmə əkmaltu ləkum dinəkum və ətməmtu aleykum ni'məti və radiytu ləkum ul-islamə dinə." Bu ayənin Maidə surəsinin 3-cü ayəsini gətirir ki, bu gün sizin dininizi kamil etdim və sizə olan nemətimi tamamladım və din olaraq İslam'a, sizə İslamı seçib bəyəndim. Bu ayə nazil olduğu gün bizə nazil olsaydı, biz o günü bayram edərdik. Ömər radiyallahu anh deyir ki, artıq biz bilirik ki, o hansı gündür. Hansı Peyğəmbər sallallahu aleyhi ve sellem harda nazil olub. Və o ayə Peyğəmbər sallallahu aleyhi ve sellemə cümə günü, yəni Arafa günündə və Arafa dağında nazil olubdur. Yəni Ömər radiyallahu anh demək istəyir ki, artıq sizin istədiyinizi, sizin etmək istədiyinizi artıq biz edirik. Yəni Arafa gününü biz özümüz üçün bir bayram edirik. Və bu günün fəzilətindən də biri Allah Azze və Cəllə bu günə and içir, Arafa günü and içir. Allah Azze və Cəllə Quran-ı Kerimdə buyurur ki, وَشَهِدِ وَمَا مَشْهُدْ And olsun şahid olana və şahid olunana. İmam Tirmizin rivayet elədiyi hədistə Peyğəmbər s.ə.v. buyurur ki, وَشَهِدْ يَوْمُ الْجُمَةِ Şahid olan cümə günüdür və يَوْمُ الْمَشْهُدْ isə şahid olunan gün isə Arafa günüdür. Allah Azze və Cəllə bu hədisə görə Allah Azze və Cəllə Arafa gününə and içir. Və başqa bir ayədə Allah Azze və Cəllə buyurur ki, وَشَّفْعَ وَالْوِتِرْ And olsun cüt olana və tək olana. İbn Abbas radiyallahu anhuma deyir ki, cüt olan Qurban bayramı günüdür, tək olan isə Arafa günüdür. Və eyni zamanda bu, İkrimənin və Dahhakın da tabiyinlərdən iki tabiyinin rəyidir. Və Allah Azze və Cəllə təbii ki, yalnız əzəmətli olana and içər. Onun əzəmətini göstərmək üçün əzəmətli olan, yalnız əzəmətli olana and içir ki, onun əzəmətini, onun fəzilətini insanlara göstərmək üçün.
Və Arafa gününün fəzilətindən belə də Allah Azəbə Cəllə Arafa günündə Adəm əleyhissalamın belindən onun zürriyyətlərini çıxarıb onlardan əhd almışdır. Və Peyğəmbər s.ə.v bu haqda buyurur ki, Allah Azəbə Cəllə Adəmin belindən Arafada, onun Arafada zürriyyətini çıxartmış, yəni Arafada olmuş bu hadisə və onun zürriyyətinə qarşısına sərərək sonra onlara danışdıraraq demişdir ki, Ələstü bi rabbikum, mən sizə Rəbbiniz deyiləmmi? Qalu bələ şəhidnə. Onlar dedilər ki, bəli, biz buna şahid olduq. Ərəf surəsindəki ayənin təfsirində Peyğəmbər sələm bunu buyurur. Və həmin hədisi də İmam Əhməd rəvayət edib və Şeyx Alvani rahimahullah da hədisə səhih deyibdir. Və Arafa gününün fəzilətindən biri də o gündə tutulan oruçdur ki, o orucu o günün əzəmətindən Peyğəmbər s.ə.v o günü daim oruç tutub. Yalnız bu təbii ki, bu oruç həcdə olmayanlara aiddir. Həcdə olanlar isə orucu tutmur. Və Peyğəmbər s.ə.v Arafa gününün orucunu soruşduqda o dedi ki, bir il keçmiş, bir il gələcək günahlara kəffarədir. Hədisi İmam Müslim rivayət etmişdir. Eyni zamanda Arafa günü Arafada duranlar üçün, həcilər üçün bayramdır. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, Arafa günü, Qurban bayramı və Təşrik günləri, Mina günləri biz müsəlmanlar üçün, İslam əhli üçün bayramdır. Hədisi Əbu Davud rivayət edib və Şeyx Albani rahimehullah da səhih demişdir. Və Arafanın əzilətindən biri də Arafa gününün gündə edilən dualardır. Arafa günündə edilən dua ən xeyirli duadır. Necə ki, Peyğəmbər s.ə.v buyurur ki, xeyirli dua, dua yomu Arafa, ən xeyirli dua Arafa günündə edilən duadır. Və xeyru mə qultu ənə və nəbiyyunə min qabli, mənim və məndən öncəki Peyğəmbərlərin etdiyi ən xeyirli duada, Lə iləh illallah vaxtəhu lə şərikə ləh, ləhul mulk və ləhul həmd və huvə alə kulli şeyin qadir duasıdır. Hədisi, Şeyx Alban hədisin həsən olduğunu bildirmişdir. Yəni Arafa günündə Arafa gündə edilən dualar ən xeyirli dualardır və bu duaların da ən xeyirlisi bu zikr etdiyimiz duadır. Və bu gündə edilən dualar müstəcəb olan dualardır. Dualar qəbul olur və Allah Azə və Cəllə bu gündə ən çox Arafa günündə qullarını cəhənnəm ateşindən ən çox azad etdiyi gün Arafa günüdür. Necə ki Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki: "Mə min yomun əksərə min an yu'tiqallahu fihi 'abdan minən-nar min yomu Arafa." Allah Azə və Cəllə qullarını ən çox cəhənnəmdən, cəhənnəm ateşindən azad etdiyi gün Arafa günüdür. Ən çox azad etdiyi gün Arafa günüdür. Və Allah Azə və Cəllə o günündə dünya səmasına inər, onlara yaxınlaşar və mələklərin qarşısında öyünərək deyər ki, Mə əradə həulə, onlar nə istəyirlər? Və hədisi İmam Müslim rəvayət etmişdir. Allah Azə və Cəllənin mübahəl eləməsi, yəni onlarla öyünməsi təbii ki, onları bağışladıqdan sonra olur. Yəni, günah üzərində olan və bağışlanmamış bir insanla öyünülməz. O insanla Allah Azə və Cəllə öyünür ki, artıq onu bağışlamışdır. Və bu da Arafada olanların bağışlanmasına bir dəlildir. Necə ki, bunu İbn Abdülbar rahimahullah bu hədisin şərhində gətirir. Və eyni zamanda Allah Azə və Cəllə mələklər qarşısında Arafa əhli ilə öyünər. Peyğəmbər s.ə.v buyurur ki, Allah Azə və Cəllə Arafa əhli ilə mələklər qarşısında, səma əhlinin qarşısında öyünər. Şeyx Albani hədisə səhih demişdir. Və bu gündə edilən duaların qəbul olmasından biri də həm bu da dəlildir ki, Peyğəmbər s.ə.v buyurduğu kimi Allah Azə və Cəllə dünya səmasına edərsə, təbii ki, bu yalnız bircə gündə olur il ərzində, o da Arafa günündə olur. Amma ilin digər günlərində Allah Azə və Cəllə başqa günlərdə gecənin axar üçdə birində nazil olur. Amma gündüz vaxtı yalnız bu Arafaya xas olan bir dəlildir. Həmçinin onun fəzilətindən biri də Arafa günü Arafada durmaq həccin rükünlərindəndir. Peyğəmbər s.ə.v buyurur ki, Əl-Həccü Arafa, hac Arafadır. Və hədisi Buxari Müslim rivayət etmişdir. Və həcilərin qəlbinə Şeyx Rüstəm İbn Teymiyyə buyurur ki, Allah Azə və Cəllə Arafa günü Allah Azə və Cəllə onların həcilərin qəlbinə elə bir iman və rəhmət və nur nazil edir ki, hansı ki onu insan dillə söyləyə bilmir. Və bu da Arafa gününün fəzilətinə açıq aydın bir dəlildir. Və ona görə də hər kəsə tövsiyəm bu günü dəyərləndirmək, istər həcdə olan qardaşlar, istər həcdə olmayan
bu günü həcdə olmayanlar oruç tutmaqla, həcdə olanlar isə dua ilə, zikirlə keçirsinlər. Eyni zamanda həcdə olmayanlar da bu dua, zikir aiddir. Və xüsusən də təkbirlər, təkbirlərə diqqət etmək, hansı ki, Allahu Akbar, Allahu Akbar, La ilahe illallah, Vallahu Akbar, Allahu Akbar, Və lillahilhamd. Bu təkbirlər həcdə olmayanlar üçün Arafa günündə, yəni ayın Zilhiccənin 9-undan səhər sübh namazından başlayır, 13-ünə qədər, Zilhiccənin 13-ünə qədər, əsr namazına qədər, hər namazdan sonra yüksək səslə bu zikirləri demək sünnətdir. Allah Azə və Cəllə bizləri xeyr əməllərə müvəffəq eləsin. Allah Azə və Cəllə bizləri bu mübarək gündə bağışlanan qullarından etsin. Allah Azə və Cəllə bizləri bu mübarək gündə cəhənnəm ateşindən azad etdiyi qullarından eləsin. Subhanak Allahumma bihamdik. Əşhədü ən la ilahə illə ənt. Əstəğfiruka və ətubu ileyk. İxlasla.com saytı tərəfindən təqdim olundu.